getdim, neçə dəfələrlə getmişəm. İcra hakiminə getdim, baxmadı. Hələ icra hakimi naburat mənə dedi ki, elə eləməyin ki, gəlim hələ siz qaldığınız o daxalda komanda çökün. Kanalımıza müraciət edən Bərdə rayon sakini Mehrab Ağayev bildirir ki, evi rayonun mərkəzində yaşayış binalarının arxasında yerləşir. Görüntülərdən də görünür ki, ev yaşayış üçün yararlı vəziyyətdə deyil. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Ətraflı video sujeti izləyək. Daxalda harca 17-18 ildir yaşayıram. Aha, 17-18 ildir yaşayırsan. Yer, torpaq yerdir. Hə, yerdən də həm də torpaq yerdir. Bəli, torpaq yerdir. Aha. Qışda yəni elə bil ki, elə çöldə yatırsan da, yəni soyuqda yatırsan. Bəs icra hakimiyyətinə müraciət elədinmi ki, məsələn, siz bir torpaq sahəsi versin, bura məsələn bir yəni qanunsuz bir yerdə belə bir deyə binanın həyətidir. Oradan atılanların hamısı sizin üstünüzə tökülür. Nə dedilər siz icra hakimiyyətinə? Getdim, neçə dəfələrlə getmişəm. İcra hakiminə getdim, baxmadı. Hələ icra hakimi naburat mənə dedi ki, elə eləməyin ki, gəlim hələ siz qaldığınız o daxalda komanda çökün. Niyə? İcra başçısı niyə elə desin ki sizə? Valla, nə bilim, bilmirəm onu. Niyə elə dediyini, nə bilim, bilə bilmədim. Belə sosial yardım, işləyirsən mi ümumiyyət çağırırsa bir yerdə? Fəhli işləyirəm. Fəhli işləyirsən. Yoldaşın nə işlə məşğuldur? Yoldaşım xəstədir. Xəstədir. Ayağında tromb var. Bəs sosial yardım filan, necə deyim, dövlət tərəfindən belə... Yox. Hər hansısa bir proqramla köməkli saat filan yoxdur ki? Xeyr, yox. Biraz arxaya xeyr. Hə, gəl bir yana. Bəs ümumiyyətcə müraciət eləmirsən məsələn məşğulluğa mı? Məsələn, sizə heyvan versinlər, ən azından onu artırasan, özünə bir gün düzələn qurasan və yaxud nə bilim, başqa bir nəsə bir müraciətin olubmu? Xeyr, ora olmuyub. Aha. Mən ancaq icra hakiminə yəni müraciət eləmişəm, yuxarıya da eləmişəm. Necə yaşayırsınız? Valla, pis. Bir otaqdır eviniz? Bir otaqdır. Uşaq böyüyüb, yəni əsgərə gedir, hamımız bir yerdə yatırıq, yəni tanıram. Uşağın yanında yəni yatmaq olmur, böyük uşaqdır. Yəni olur da indi... Aydındır, hava istidir. İstidir, bəli. Aydındır, aydındır. Bəs belə, ümumiyyətcə sizə məsələn bələdiyə, JK müraciət eləməmişsiniz ki, məsələn sizə bir... Bələdiyə də demişəm, yəni icraya demişəm, icra göndərib bələdiyənin üstünə. Bələdiyəyə getmişəm, bələdiyə deyib ki, hələ ki, torpaq da yoxdur, icra da deyir, ev yoxdur, yəni neçə dəfələrlə getmişəm, o onun üstünə atır. Məsələn, sual verməli ki, bu yaramazlara hektarlarla torpağı haradan tap verirsiniz? Valla, söz onun ki, deyirsən, baxmır, eləmir. Aha, kömək eləmirlər? Eləmir, bəli, eləmir. Yeyinti yer tapırlar, özləri yeyirlər, amma kasıb küsuba, yəni bizim kimlə eləmir. Aha, biraz arxaya xeyir. Deməli, bax, bir daha xatırladım ki, 5 mərtəbəli binanın arxa hissəsində, bax, gördüyünüz bu daxmada, biraz belə gəlir, bir yana gəlir. Bax, bax, bu daxmada yaşayır ailə. Bir otaqlı evdən ibarətdir, yaxın gecəsində. Və mən buradan Bərdə rayon icra həkimiyyətinin başçısı cənab Vidadə Hüseyevə üzümü tutaraq ailəyə köməklik etməsini, Azərbaycan dəyərli oğullarından, dəyərli qardaşlarımızdan bu qardaşımıza sahib olmasını, onun iki böyük övladı olmanı, fəhlərinlə yaşamanı, yoldaşının xəstə olmanı, bu ailəyə yox cavabı verən, torpaq verməyən, iş verməyən, sosial yardımdan təmin eləməyən, məmurların övladları, bax, belə bir övlad kimi olsalar, bax, belə, necə deyərək, bəlkə də fikrimə görə üzr istəyirəm mən uşaqdan, boynu bükük qalsalar, görəsən onların vicdanları sızıldayarmı? İnanıram ki, Bərdə rayon icra hakimiyyətinə başçı cənab Vidadə Hüseyev, bu ailənin məsələsini diqqətə götürəcək, şəxsən cənab Sahil Babayev bu ailənin problemini diqqətə götürüb onlara necə lazımsa dəstək olacaqdır. Mən buna adım qədər inanım və elə günün sabahdan. Çünki Bərdə çox böyük bir ərazidir və torpaqların əksəriyyəti 5-10, necə deyərlər, o aliqarx, o məmur, o necə deyərlər, quldur, bandit. Əslində quldur bandit, amma üzdə ali qarx məmur kimi görsənə, insanlar tərəfindən zəbd olunub hektarlarla. Mən inanam ki, oradan 3-4 bu ailəyə verib, ən azından bax bu töhməti 2 oğul. Sabahları bunun oğlu gedib, məhz Vidadə Hüseyevin və digər məmurların rayon rəhbərliyinin vəxti Azərbaycanın bütün xalqımızı qoruyacaqdır. Ən azından ona xatir öz dəstəyinizi əsirgəməyib.